Qarabağ qazisi Saleh Rüstəmli artıq 32-ci gündür ki, həbsxanada aclıq aksiyası keçirir. O öz həbsinə, qanunsuz həbsinə etiraz edir və dekabr ayının birində Fəvvarələr meydanında Saleh Rüstəmlinin aclıq aksiyasına dəstək üçün və onun qanunsuz həbsinə etiraz olaraq da bir etiraz aksiyası təşkil olundu və Milli Şura üzvü müsavatçı Tofiq Yaqublu da orada iştirak etdi və vəhşicəsinə döyüldü polislər tərəfindən. Tof bəy, salamlayıram sizi və ilk öncə öyrənmək istəyirəm vəziyyətiniz necədir? Bu görüntüləri, sizin o halınızı dekabrın birindən sonra elə Azərbaycan xalqı gördü, izlədi. Hətta deyərdim, yəni tək sosial şəbəkələr üzərindən mənim hesablamalarıma görə 1 milyondan çox insan izlədi. Polis vəhşiliyinin şahidi oldu. Necəsiz? İndi özünüzü necə hiss edirsiniz? Çox sağ olun. Normal qaydasında mübariz, döyüşkən. Artıq yavaş-yavaş tam sağalıram. Mübarizəyə davam. Gözünüzü həmən günü aça bilmirdiniz. Yəni görürdüm ki, elə videolarda da görünürdü ki, sizi kimsə kömək edirdi aparmağa, gətirməyə. Tam bağlıydı. İndi yəni yaxşısız düşünürəm ki, gözünüz. Yoxsa həkimin diaqnozu və fəsadları qalıb mı gözünüzdə? Fəsadlarla bu Görünməyən. əzilmə, hematoma, zədələr şəklində qalıb. Məncə gözün özünə belə ciddi bir ziyan yox. Yəni bir müddətdən sonra keçəcək. Siz doğru dediniz. Yəni mənim gözüm həmin günü axşam təxminən saat 7-dən sonra tamamilə bağlandı. Heç nə görmürdüm. Ancaq işığa reaksiya verirdim. O da zəiflədi. Ancaq əllərimlə, barmaqlarımla göz qapağını aralayanda azacıq görə bilirdim. Tam açmaq olmurdu çünki şişmiş, həm də ağrıdırdı. Mən görməyə dekabrın ikisində günortadan sonra başladım. Onda artıq şiş biraz çəkildi və göz qapaqlarım açıldı. Yəni harca da mən bir 15-16 saat kör olduğumda heç nə görmədim. Belə bu reallıqdır. Bu şəkillərdən, video kadrlarında görürsünüz ki, o cür gözləri bağlanmış adam görə bilməz. Gözü örtsən ellerinden görebilmezsen ki şimdi onda benim bu şişkinliği örtmüştü görebilmiyorum. Bu kadar sade. Allah'tan tam şəfa diləyirəm sizə. Biz Qarabağ qazısı Saleh Rüstəmli haqqında da danışacağıq əlbəttə ki, o ölüm ayağındadır. Bu şişirilərək deyilən ifadə deyil. 32-ci gündədir və komaya düşmək üzrədir. Huşunu itirir, halı pisdir, yaddaşı itib, həbsxanada və ictimaiyyətin də getdikcə artan bir reaksiyası var. Yəni bu sosial şəbəkələrdən də görünür. Polis Daxili İşlər Nazirliyi səviyyəsində elan etdi ki, sizin döyülməyiniz polisdə baş verməyib, polis sizi döyməyibdir. Güya siz ümumiyyətlə həmən günü başqa yerdə ya döyülmüşsünüz, ya necə, ya özünüzü harasa vurmuşsunuz, ya özünüzü döymüşsünüz. Və sizi görsənir ki, mən istəyirəm bir videonu təqdim eləyəm. Və bütün izləyicilərdən çox xahiş edirəm ki, bu qısa 10 dəqiqəlik bizim Tofiq bəylə müsahibəmiz olacaq. Bəyənin, paylaşın, yayın ki, daha çox insan izləsin. Sizi polislər götürür, aparır. Bu görüntülərdən görünəcək ki, sizin gözünüzdə heç bir göyərti yoxdur, sağlamsız. Fəvvarələr meydanında polislər vəhşicəsinə sizi aparır. Daha sonra axşamı bu şəkillər yayıldı və orada olan, səhv etmirəmsə, qızınız Nigar Həzi idi. Bəli, bəli. Polisin bu açıqlamasına ki, polisdə olmayıbdır. Mən istəyirəm konkret bir şəkili də göstərəm ki, siz orada tutulan vaxtı şəkildədir. Gözləriniz tam yəni göyərtisiz var idi. Polisin açıqlamasına münasibətiniz nədir? Açıklamam nədir? Terbiyesizlik. Terbiyesizlik. Yani bu kadar farklı danmak nece olar?
Təbii ki, yalan danışırlar. Həmişə yalan danışır. İlham Əliyev və onun komandası həmişə yalan danışır. Faktları, həqiqəti xalqdan gizlətməyə çalışır. Biraz bundan əvvəl yadınızdadırmı? Respublikanın hərbi prokuroru Tərtər cinayəti haqqında deyirdi, nağıldır, əfsanədir. Sonra da etiraf elədi ki, bəli, orada 101 nəfərə işgəncə verilib və bu qədər də adam işgəncə altında ölüb. Sonra etiraf elədi. Etiraf eləyəcəklər. Quzu kimi etiraf eləyəcək. İlham Əliyev müttəhimlər kürsüsündə əyləşəcək. Vilayət Eyvazov müttəhimlər kürsüsündə əyləşəcək və cavab verəcək. Məhkəmədə mən, vəkillərim ona suallar verəcək. Ondan qabaq da istintaqa cavab verəcək. Döyülübdür. Bunlar döyüblər məni, digərlərini. Yəni, Daxili İşlər Naziri zaten bundan ötür. O nə vaxt vətəndaşları onların təhlükəsizliyini qoruyubdur. Ancaq hakimiyyəti qoruyubdur. Mənim döyülməyim də kimdəsə şübhə yaradırsa, nə deyim mən? Və bu qədər fakt olandan sonra deyirlər ki, yalandır, döyülmüyüb. Harada döyülmüşəm? Bax, necə ola bilər? Necə təsəvvür etsin? Mən gətirilmişəm polis bölməsinə. Araşdırın. Mən orada necə çıxmışam? Nə tər çıxmışam? Qaçmışam. Onda mənə axtarışa verin. Yəni, mən saxlanıldığım yerdən qaçmışam. Mən divarı dəlmişəm, lağım atmışam, tunel etmişəm. Niyədə polis qəbul edir ki, sizi polis dairəsinə aparıblar. Amma sonra... Bunu necə danır? Onda Vilayət Eyvazov özünə dansın. Desin ki, mən nazirdəyim. Mənə belə adam yoxdur, ruhdur, gəlib durur. Necə... Desin ki, ümumiyyət Azərbaycanda Tofiq Yaqublu adında adam yoxdur. Bunlar da film. Həyasızlığa qalıbsa elə belə də həyasızlığa. Necə yəni gətirilməmişəm? Canlı yayımda göstəriblər, kadrlarda tutulmuşam. Özüm mən aksiyada iştirak eləməmişəm. Mən ayağımı bəvərələr meydanına qoyan kimi üstümə cumhur. Bir başqa görüntü var mı ki, mən oradan hansısa bir şüar çağırım, nə bilim, çağırışlar Yalnız edeyim. Saxlanıldıktan sonra Salih Rüstəmli'nin azadlığını... O artıq tutandan sonra, bizim, mən geldim, ondan sonra belki nelerse olacaktı. Ama mən gelmişim, onlar mən tutmaya çalışanda, mən onda Salih Rüstəmli'ye azadlıq çağırmışam, İlham Əliyev'e istifa çağırmışam, o məni tutduklarına etiraz olarak gelmiş. Ama onlar məni tutmağa başlayanda, həbs eləməyə başlayanda, mən hiç ne, elə adımı fəvarələr meydanına qoyan kimi tökürlər üstümə və məni zoraki sonra Niye aparlar. Siz Tofiq Yaqublu orada aksiyada başqa tanınmış siyasetçi olmadı deyə ona görə mi, yoxsa İlham Əliyevin xüsusi bir tapşırığı qərəzi sizə qarşı var, yoxsa başqa bir izahınız var? İlham Əliyev mənə şəxsi qərəzi oldu, artıq fakt. Yəni mənə, ailə üzvlərimə. İndi mən burada deyib vaxt aparmaq istəmirəm. Konkret nələr edib bu illər ərzində? Əlbəttə ki, qərəzi var. Adam özünü dövlət başçısı saymır. Adam hesab edir ki, hansısa bandanın rəhbəridir, məsələn, kimləsə prinsip var, hansısa nə bilim ona mane olan var, onu cəzalandırmaq istəyir. Yəni mənlə bağlı baş verənlər biz o filmlərdə görürük, gangsterlərlə bağlı filmlərdə. Elə bir mənzərə idi. Yəni dövlət olan yerdə, doğrudan da rəsmi dövlət qurumu olan yerdə belə şeylər baş verirsə, bax utanmırlar mı deyirlər ki, bizə daxil işlərimiz. Daxili İşlər Nazirinin təyinatı nədən ibarət? Nə üçün o nazirlik niyə yarandı? Niyə büdcədən ona pul ayrı? Nəyə görə? Ona görə ki, vətəndaşları döysünlər, şirküt eləsinlər, şərrəsinlər, cibrə narkotik vətəndaşların hüquqlarını əlindən alsın. Sərbəst toplaşma azadlığı var, gəlmişəm. Nə baş verir? Mən hansı qanunsuz hərəkət edirəm? Digər oraya aksiya gələnlər hansı qanunsuz hərəkət edir? Biz nəyi orada pozmuşuq? Şüşələri, vitrinləri sındırmışıq, gedib gələnlərə hücum eləmişik, maşınları aşırtmışıq, işıq dirəklərini aşırtmışıq. Gəlmişik, toplaşmışıq, bizim haqqımız. İstirahətə gəlenler de gəlir, onlara niyə demirsin? Heç nə yoxdur və kimsə bir adamın azad edilməsini tələb edirsə, bu çox təbii, normaldır, insanlıqdır. Biz dünyaya göstərir ki, Azərbaycan cəmiyyəti ölmüyor. Ölmüyor. Bu aksiyalar olmasa biz de Türkmenistan ondan da beter bir günündə görürlər. Bizə təşəkkür eləməli. İlham Əliyev, bax bu İlham Əliyev. Sonra bu faktları sadalayacaq. Məsələn, hansı bir məclisdə tutaq ki, bir müqayisə aparılsa ki, hansı cəmiyyətlər ölü cəmiyyətdir, nəfəsi gəlmir, heç bir aktivliyi pasiyonara yoxdur. Məhz bizim iştirakımızla olan razılaşdırılmış, razılaşdırmamış aksiyaları nümunə çəkib göstərəcək ki, yox, bizim cəmiyyətdə də belə pasiyonarlıq var, etiraz var, insanlar var, qruplar var. Onda da bizim xidmətimizə istifadə edəcək. Və bu çox normal bir şey. Bizə buna görə təşəkkür eləməlidir. Digər o qatılmayanlar insanlar bu aksiyaya.
Biz tələb edirik ki, suçsuz bir insanın ölümünə etiraz edir. O adamı ki, İlham Əliyev şəri, həyatsızcasına şəri. Salih Rüstəmli cinayətkar deyil. Heç bir qanunsuz hərəkət eləmir. Qanunsuz hərəkət eləyənlər, yuxarıda oturanlar başda da İlham Əliyev özüdür. Sizi bax bu nümayişkaranə şəkildə sizə işgəncə veriblər. Yəni bu elə belə deyil. Bədəninizin adətən polis adama işgəncə verəndə görünməyən yerlərə verir, paltarın altına verir. Ümumiyyətlə heç bədənində iz qalmasını istəmir, amma istəyir ki, zərər yetirsin sizə. Bildiyim qədər də bədən üzvlərinizə də zərbələr ediniblər, amma gözünüzü birinə yox ikisinə nümayişkaranə şəkildə və qəsdən sanki belə hazırlayıblar ki, bu görüntü alınsın. Bu başqa insanları qorxutmaq üçünmü, yoxsa İlham Əliyevə şəkil göndərmək üçünmü? Daha çox İlham Əliyevi feyzə biləmək üçün, deyirəm, yol boyu, məsələn, bir dəfə döyüblər. İndi insanlara elə gələr ki, burada bir sayğac yoxdur ki, mənim bu gözlərimə onlarla zərbə, onlarla. Onlar da qorxurdular ki, bu göyərməz, şişməz və onları cəzalandırarlar ki, bu tapşırıq niyə yerinə yetmiş? Məsələn, döyürlər, gözlürlər, çəkirlər, atırlar. Mərkəzə onlar da İlham Əliyevə göstərirlər. Ya göstərməyək bu şəkildə, o bəyənməz. Bir də döyürlər, bir də vururlar, vaxtı yubadırlar ki, bu proses getməli də o qançırılma, qanun laxtalanması, indi onu həkimlər yaşayırlar. Ta o şəkildə gördüyünüz vəziyyətə çatana qədər sonra əmin oldular ki, artıq bu şəkil İlham Əliyevə göstərmək olar. O da belə oxay deyib ləzzətlə kresloya yayxanlar. Bu olur. Başqa heç kəs durub özünü o yerə qoymasın ki, İlham Əliyevin bundan xəbəri. Necə yəni xəbəri? Keçən dəfə də xəbəri yox idi, o bir dəfə də xəbəri yox idi, o bir dəfə də xəbəri yox. Nə xəbəri yox? Və nədən xəbəri var? Bəs hadisə yayılanda bəs niyə müdaxilə edir? Xəbəri yoxsa niyə müdaxilə edir? Deyirlər ki, İlham Əliyevə kimlərsə problem yaratmaq, pislik eləmək üçün deyir. Yaxşı, elementar məntiqdir, bax, çağa, körpə məntiqdir. Şəxsən mənim bu dəqiqə elə imkanım olsa, elə səlahiyyətim olsa, mənə qarşı bu pisliyi etmiş bütün insanları, sifarişçiləri və icraçıları cəzalandıraraq. İlham Əliyevin elə imkanı, səlahiyyəti yox. Bax, ona da pislik olur. Demirsiniz, İlham Əliyev üçün problem yaratmaq üçün, onun səfərləri öncəsi, ona pislik eləmək üçün. Bəli, belə deyənlər də var. Yaxşının səlahiyyəti var. Kim də ona pislik eləyir? Kim İlham Əliyevdən güclü? İlham Əliyev onda qorxur kimdənsə də, çəkinir kimdənsə də, ölkəyə nəzarəti itiribdir. Hakimiyyətə nəzarəti itiribdir. Elementar məntiq bu və digər bu tipli sifarişlərin başında şəxsən İlham Əliyev. O adamın mədəniyyət anlayışı yoxdur. Mədəniyyət düşüncəsi yoxdur. Qanacağı yoxdur. Adam özünə hörmət edir. Yaxşı, pis, yaxşı, sən bu hakimiyyəti qəsb edibsən. Faktiki olaraq, qanunsuz olaraq bu hökumətin, dövlətin rəhbərliyini həyata keçir. Görür, sənin idarə elədiyin dövlətdə nələr var? Bu sənə toxunmursa. Sən bundan həzz alırsan, uzaq başı layal qalırsan, bu sənin səviyyəni göstərir, səviyyəsizliyini göstərir. Kim özünə belə şey rəva bilər? Bu necə doğrudan bu sizə bəlkə də bu cavab xarakteri daşımır bu sualım. Bəlkə də cavab verə bilərsiniz. Yəni mən şəxsən o sualı özümdə cavab tapa bilmirəm. Yəni bir prezidentə, bir ölkənin birinci şəxsinə, bir siyasətçiyə, beynəlxalq imicini gözləməli olan şəxsə necədir sizcə? Yəni adam öz həzzini sonra baş verə biləcəklərdən, imicinə gətiriləcək sözdən, söhbətdən üstün tutur. Yəni bir həzzini. Tofiq Yaqıbulu döyülür, o görüntüyə baxır və həzz alır, amma düşünmür ki, beynəlxalq ictimaiyyət ona nə deyəcəkdir və deyirlər. İndiyənə kimi də deyirlər. Bəy, düşünür. Ayılanda düşünür. O impulsiv olaraq düşünür. Bax, mən yenə deyirəm. Onun xisləti elədir ki, o rəqibi görəndə, yəni müxalifət görəndə artıq pragmatizmi itirir. Onu impulsları idarə edir, instinktləri idarə edir. Adam artıq normal düşünə bilmir. Bəlkə də sonradan deyir ki, gərək eləmir. Olub hansı hissər. Məsələn, mən düşünürəm ki, Salih Rüstəmli ilə bağlı indi fikirləşdik ki, naxaq bunu həbs elədik. Ya gərək indiyənə qədər həbsdən azad eləyərdik, ya yüngül cəza verərdik. Amma indi də həbsdən azad eləyə bilmir, çünki o kompleksin əlində girinc qalır. Eləcə də mənlə bağlı bəy, bu bir dəfə deyil, bir dəfə. Hər dəfə adam emosionallığı zəminində artıq əski sözlər danışır və yersiz, məntiqsiz, qanunsuz göstərişlər, əmrlər verir.
Bir adam bunu dəfələrlə deyib, canlı efirdə deyib, məsələn, mən polisi heç vaxt cəzalandırmayacağam. Çünki polisi, məsələn, 2005-ci ildə qəddarlıq elədi, tələbə kimi qabağında 26 noyabr 2005-ci ildə. O dünyada geniş yayıldı, dəhşətli bir orada işgəncə olmuşdu, şiddət olmuşdu. Amma adam polislərə mesaj verir ki, narahat olun, məndən çox tələb elədilər, amma mən sizi cəzalandırmayacağım. Bundan artıq nə olur? Yəni, polisə kart blanş verir, siz tək mənim hakimiyyətimi müdafiə edin. Qabağınıza çıxan hər bir kəs işin kötü eləyə bilərsiniz, öldürə bilərsiniz. Tək ki, siz o müqaviməti sındır. Budur. Başqa cür ola bilməz, deyilsin, yenə deyirəm. Biz söhbətə hər dəfə qaydanda kimlərsə durub orada nəsə bunu malalamağa çalışır, sübut eləməyə çalışır ki, yox, bu İlham Əliyevdən gəlmir, kimlərsə edir, hansısa məqsəd üçün edir. Ola bilməz. Bir deyək ki, orada bir sağlam, ağlı başlı bir adam var. Elə də olanda onun özü bir hərəkət keçməz. Hərəkətə keçməz. Bax, indi hadisədən 5 gün keçibdir da. Yaxşı, hana hüquq mazur? Niyə cinayət işi qaldı? Adamları tutmağa nə var? Həmin polis bölməsində kameralar var. Kimlər gəlib ora? Şu baxın onların şəkilləri. Kimlər çıxardı? Polis bölməsinin bütün çıxışlarında kameralar. O bölmənin rəisini çağırın, növbəçi səni çağırın ki, bəs bu adamı tutub gətirmiş, bu hara gedir? Kimlər idi? Yəni bunu tapmaq üçün bir xüsusi bilim lazımdır, kriminalistik biliklərə lazımdır, malik olmaq lazımdır. Elementar məsələsi görmək lazım, istəmək lazım, bununla da məsələ bir. İstəmir. Ona görə ki, İlham Əliyev istəmir. İlham Əliyev desə, nə vaxt ki, məsələn, Hacı Məmmədovu tutmağa məcbur oldu. Halbuki İlham Əliyev Hacı Məmmədovun cinayətlərindən xəbərdar idi, heç mana olmurdu, çoxlu şikayətlər, yazılar var idi, məhəl qoymurdu. Ancaq iş işdən keçəndən sonra, bax qarşısında qalandan sonra, məcbur olduqdan sonra Hacı Məmmədovdur. Məcbur olduqdan sonra. Hacı Məmmədovun axırıncı Zamirə Hacıyevanı qaçırdığı cinayətə qədər onlarla cinayət olmuşdu. Çünki Rəna Nəsirovanın ölümünlə sübut olundu ki, bu haqda Zakir Qaralova, cinayətkar Zakir Qaralova, onun birinci müqavini Ramil Rüstəm Usubova məlumat verib detallarınla, adamı öldürdürüblər. Adamı öldürdürürlər. İnformasiya mali şəxs kimi güya ki, artıq doza narkotika qəbul ediblər. Gülünç şəkildə, bax, şahidi aradan belə bir ölkədə nə prokurorluq, nə hüquq mühafizə olunur. Bir epizodu xatırlatmanızı sizdən rica edəcəm. Hansı ki, dediniz ki, avtomobilin içərisində sizi vururdular, sonra telefona çəkirdilər, sonra əllərində telefon həmçinində deyirdilər ki, sizdən tələb edirdilər ki, etiraf edəsiniz səhv etdiyinizi, müxalifətdən dönər. O nələr bir neçə dəqiqəlik yəqin ki, baş verib, yəni nədirsə. Onu bizim izləyicilərə deyə bilərsiniz. Polis idarəsində də deyib, bölməsində də deyiblər, orada da tələb ediblər. Nə deyiblər konkret? Hansı sözlər? Ki, nə qədər, niyə İlham Əliyevi tənqid edirsən? Niyə ona böhtan atırsan? Niyə dövlətçiliyə qarşı çıxırsan? Söz ver ki, dayandırıram. Da, bundan sonra etmeyeceğim. Ve kameranın şekiller. Şekiller vurur. Ben indi orada elə vəziyyət idi ki, beni yıxıblar yerə, başıma torba keçiriblər. O sözleri eşidirəm. Ama o şekil çekende de o sözleri deyirlər. Ama beni sıxıblar yerə, qollarım qandallı, başıma da qara torba keçiriblər. O sözleri deyirlər. Yani indi ben görməsəm de deyirlər ve menden cevap görürüm. Bu müddət ərzində həm də mən o cavabı verməliyəm. Vermədiyim üçün də bax, o işgəncə də daha çox artdı. İndi siz düz qeyd elədiniz. Bu zahiri görünüşümlə insanlar elə düşünməsin ki, məsələ mənim sifətimə bir neçə zərbə vurublar və bununla da bitib. Yox, əvvəlki qaydada işgəncə verilib mən. Qədəmin müxtəlif hissələrinə çoxlu zərbələr vurublar, başıma zərbələr vurublar. İlk şəkillərdə alındakı zədələrin yeri də görünür, indi keçdi. Başımda hematoma, şişkinliklər, heç əlimi vura bilmirdim, saçlarımın dibi ağrıyırdı, yenə də ağrıyır. Bu ayrı məsələ, bu ayrı məsələ. Amma deyirəm ki, bəlkə məsələn, tutaq ki, ilk andasa mən desəydim ki, oldu, yaxşı, mən razılaşıram, da mən tənqid eləməyəcəm, mən müqaviləsini əl çəkirəm, yəqin ki, davam eləməz. Mən onu deyirəm ki, bu işgəncələr həm də onun nəticəsidir ki, mən onların dediklərinə razı olmamışam, onların istədikləri cavabı verməmişəm. Hüquqi sizin tələbləriniz nə yerdədir? Prokurorluğa müraciət etmişsiniz, məhkəməyə mi, həkim ekspertizə rəyi,
Kısa bu haqda da mümkünsə məlumat verin. Biz prokurorluğa şikayet eləmişik, Səbahir bəyin prokurorluğuna. Amma hələ heç bir hərəkət yox. Hərəkət var, cinayət işi qaldırılıb. Məni çağırıblar, ifadəmi alıblar. Həmin gündə məhkəmə tibbi ekspertizadan keçmişəm. Həmin ekspertizanın rəyi nədir? Mən bilmirəm, çünki onu mənə yox, vəkilmə yox, müstəntiqə təqdim edirlər. Məsələ belədir bəy. İndi bilmirəm. Bunlar məsləhətləşir, vəziyyətdə necə çıxar? İnkar da eləyəcəklər, işə xitam da verəcəklər, olmayıb, bilmirəm. Beynəlxalq baskı nə dərəcədir, bunlardan bir konkret tələb var mı ya yox, ona uyğun adımlar atacaq. Hələ bugünə qədər olan müddət göstərir ki, cinayət işi qaldırmağa tələsmirlər, güya ki, araşdırma aparırlar, amma normalda heç mən şikayət etmədən də bu hadisə ilə bağlı dərhal Respublika Prokurorluğu cinayət işi başlamalı. Yəni, müvafiq rayon bölməsinə, şöbəsinə tapşırmalıydı. O rayonda cinayət işi qaldırılmalıydı. Etmirlər də, tərəddüd içindədir. Onlar araşdırmadan çox siyasi məsləhətləşmələrlə məşğuldur. Prezident aparatıyla danışırlar, prokurorluqla danışırlar ki, necə, nə tər eləyək ki, bu situasiyadan çıxaq. Ya da prezidentin ayrılmasını gözləyirlər. Təşəkkür edirəm Tofiq bəy və tam sağlamlığınıza, qovuşmanızı arzu edirəm və eyni zamanda da Qarabağ qazısı Salih Rüstəmliyə də azadlıq tələb edirik, istəyirik. Ümid var ki, yaxın zamanda azadlığına qovuşar. Minnətdaram sizə. Sağ olun, mən də sonda Salih Rüstəmliyə bir daha azadlıq tələb edirəm. O haqlıdır, suçsuzdur. Ümid edək ki, nəhayət ki, İlham Əliyev ağlını başına yığacaq. O suçsuz insanı bu qədər əzab-əziyyətdən sonra nəhayət ki, azadlığa qovuşacaq. Təşəkkür edirəm.